Daxili kreditlə faizsiz tək şəxsiyyət vəsiqəsindən sizlərə mənzil seçib təqdim edirəm, dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsinə. Gördüyünüz kimi evimiz zal, studiyo, mətbəxdir. Yəni burada yerləşir evimizin mətbəx hissəsi və qonaq otağı bir yerdədir. Evimiz, dəyərli izləyicilər, tam təmirlidir. Mənzilimizə tam bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Döşəmə hissəsi parketdir və belə bir gözəl gipslər, ramkalardan istifadə olunubdur. Sizlərə üzürlü sayarsız qaranlıq olduğundan evimiz biraz yaxşı görsənmir. Yəni burada yerləşir evimizin yataq otağı. Yataq otağının ölçüsü çox normaldır. Evimizin ümumi sahəsi 55 kvadrat metrdir. Buraya evimizin hol hissəsi, çöl giriş qapısı, seyf qapı ilə təmin olunubdur və burada yerləşir evimizin ümumi hamam otağı. Dəyərli izləyicilər, sizlərə çatdırım ki, ilkin ödəniş 30 min manat ödəməklə ayda sizlərə çatdırım ki, 1763 min manat ödəməklə 36 ay müddətinə bu mənzilə sahib ola bilərsiniz. Sənəd kupçadır, çıxarışımız var. Burada Bakı-Sumqayıt yoluna yaxın ərazidədir, 3 saylı məktəbə piyada məsafəsindədir, Bağçaya avtobusa, avtobus dayanacağına, Bakı Xırdalanda Humanitar Kollecə piyada məsafəsindədir. Yəni əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Daha ətraflı və geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər, sağ olun, salamat qalın.